Azərbaycan-Gürcüstan sərhədində yerləşən Qırmızı Körpü gömrük postunda 300 avtomobil gözləyir. Bu barədə rəqəmsal inkişaf və nəqliyyat nazirliyi yanında Azərbaycan yerüstü nəqliyyat agentliyindən məlumat verilib. Gömrük sərhəd məntəqələrində çıxışda gözləmədə olan nəqliyyat vasitələrinin sayı barədə məlumata əsasən Samur gömrük postunda 45, Mazımqara gömrük postunda 14, Astara gömrük postunda 106, Biləsuvar gömrük postunda 47, Xanova gömrük postunda 5 yük maşını var.